Siz qeyd etdiyiniz Brüssel formatı və ayın 15-də Azərbaycan və Ermənistan liderlərinin Brüsseldə nəzərdə tutulan görüşü, o cümlədən Avropa İttifaqı Şurasının prezidenti Charles Michel iştirakı ilə baş verən artıq bu ənənəvi bir formatdır. Görüşü barədə deyirsiniz. Yəni burada liderlər formatında görüş keçirilərkən Ermənistan-Azərbaycan post-münaqişə gündəliyinin bütün mövzuları üzrə danışıqlar gedir. Fikir mübadilələri aparırıq. Burada bir sıra istiqamətlər var. Təbii ki, bu sülh müqaviləsi üzrə aparılan danışıqlardır. Delimitasiya prosesi, kommunikasiyaların açılması və o cümlədən, yəni müxtəlif mövzular, o cümlədən humanitar mövzular və müzakirə olunur liderlər arasında və təbii ki, yəni burada hər hansı bir məhdudiyyət biz qoymuruq. Bütün önəmli məsələlər, yəni müzakirə predmeti olur və ola bilər.